Azərbaycan futbolunda maariflənməyə ehtiyac var. Və müxtəlif mövzularda mən bir neçə adamın dilindən Azərbaycan futbolu naminə ifadəsini eşitdim. Qardaşlar, bu oyun Azərbaycan futbolu naminə keçirilmirdi. Bu oyunun ümumiyyətlə Azərbaycan futbolunun inkişafına heç bir adiyyəti yox idi. Bu oyun dəstəy xarakterli idi, yardım xarakterli idi. Biraz ifadələri seçəndə, biraz nəs haqqında danışanda başını düşünüb sonra danışmaq lazımdır. Çünki bu oyunun yenədirəm. Ay Azərbaycan futbolu naminə kimsə çağırılmalıdı Qarabağ'a və ya kimsə oyunçu verir, vermir Azərbaycan futbolu naminə. Bu mövzular vallahi yersizdir. Hə, və indi çox gülünc bir mənzərə alınmışdı. Regiya komandiri dedi ki, mən oyunçu verə bilmirəm. Təngidə olunurdu ki, Azərbaycan futbolu adına oyunçu verməlisən. Murad Musayev də zəng edib Qurban Qurbanov edirdi ki, nə dəstəy lazımdır verə. Onda dedi ki, sən özün niyə sırıyırsan Qurban Qurbanov? Niyə yaltaqlayırsan vəsavi və ilahı? A bu absurd bir durumdir. Oyunçu vermək istəyəndə günahkardı, verməyəndə günahkardı. A faktiki olaraq mən yenə deyirəm, burada hansısa bir məsələdən söhbət gedirsə, bunun ümumiyyətlə Azərbaycan futbolunun durumu ilə şəfi ilə bağlı ümiyyətdə adiatı yox idi. Və mən sevinirəm ki, oyun özü çox yaxşı alın